Qazaxıstan prezidenti hökuməti istifaya göndərdi. Etirazlar isə səhər saatlarında da səngiməyib. Qosuldu bizim diktirge. Milisiyaların bəri qosuldu. Qazaxıstandakı kütləvi etiraz aksiyaları ilə əlaqədar prezident Qasım Jomart Tokayev hökumətin istifaya göndərilməsinə dair sərəncam imzalayıb. Dövlət başçısı etirazlara görə hökuməti günahlandırıb. Nazirlər kabinetinin üzvləri hökumətin yeni tərkibi təsdiq olunana qədər öz vəzifələrini icra etməyə davam edəcəklər. Qeyri-rəsmi məlumatlara görə başnazirin birinci muavini Əlxan Smayılov başnazir, prezident administrasiyası rəhbərinin muavini Murad Nurtleyov Milli Təhlükəsizlik Komitəsi sədrinin birinci muavini, prezidentin köməkçisi Yerlan Karin isə dövlət katibi təyin edilib. Buna baxmayaraq, səhər saatlarında paytaxt küçələrində yenidən etirazçılarla hüquq mühafizə orqanlarının əməkdaşları arasında toqquşmalar baş verib. Xatırladaq ki, Qazaxıstanda etirazlar yanvarın ikisindən başlayıb. Sakinlər maya qazın dəyərinin kəskin artmasına etiraz ediblər. Belə ki, ölkədə maya qazın dəyəri 60 təngədən 120 təngəyə qaldırılıb. Qazaxıstanın hüquq mühafizə orqanları ölkənin bir sıra regionlarında baş vermiş aksiyalar zamanı ictimai asayişi pozduğuna görə 200-dən çox insanı saxlayıb. Qazaxıstan Daxili İşlər Nazirliyinin məlumatına görə qanunazit hərəkətlər nəticəsində Daxili İşlər orqanlarının 95 əməkdaşı xəsarət alıb, 37 xidməti avtomobilə ziyan dəyib. Qazaxıstanın Mangistau vilayətinin Janozen rayonundakı Kazak Gaz Andeo təbii qaz emalı zavodunun direktoru saxlanılıb. Səbəb zavod direktorunun heç bir səbəb olmadan təbii qazın qiymətini bahalaşdırmasıdır. Direktorla birlikdə maye qazın elektron ticarəti bölməsinin rəhbəri də həbs edilib. Bildirilir ki, sözgedən zavod Mangistau vilayətini və Qazaxıstanın əsas hissəsini maye qazla təmin edir. Maliyyə Monitoring Agentliyi bu faktla bağlı araşdırma aparır. Qeyd edək ki, Qazaxıstanda maye qazın qiymətinin kəskin bahalaşması etirazlara səbəb olub.